Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdehu ve salatu ve selamu ala men la nebiyye ba'de emma ba'd. Demek geçen defa götürdük. Mâ câenne ba'de hâzîl ûmme ya'budul evsân. Yani fəslin adı bu ümmetin bazıları bütlərə ibadet edir. Ve bu haqda bazı ayeleri Şeyh Rahimahullah müellif getirir. Dəlil olaraq onları götürdük. Və növbəti dəlil, yəni oxuduğumuz bugünkü gün, yəni hədisdir. An Əbi Səid radiyallahu anh. Yəni hədis Əbu Səid Əl-Xudridən rəvayət olunur ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem belə demişdi. Lətəttəbiənnə sənənə mən kənə qabləkum həzval quzzəti bil quzzə həttə ləu dəxalu cuhra dabbi dabbin le dakhaltumuhu. Qalu ya Rasulallah el yahud ve nasara qale femen ahrajah. Deməli Peygamber sallallahu aleyhi ve sellem deyir ki sizdən qabaqçılara oxun lələyi bir-birinə bənzədiyi kimi bir-birinə müqabil durduğu kimi siz də deyir onlara deyir o cürünə bənzəyəcəksiniz onların əməllərini izləməkdə. Hətta ləu dəxəlu cuhra dabbin, hətta kərtəngələ yuvasına girsələr belə, lə dəxəltumuhu. Siz də daxil olacaqsınız onlardan. Ya Rasulallah, əl-Yahud və nəsara soruşurlar ki, ey Allahın elçisi, yəni bunlar, yəni bundan qabaqki ümmətlər kimlərdir, Yahudi və Nəsranilərdir, deyir ki, başqa kim olar? Əxrəcəhu, yəni hədisi Buxari Müslim rəvayət etmişdir. Deməli, sənən, qavluhu sənən bi fəthil muhmələ ey tariq mən kənə qabləkum. Sənən deyəndə, yəni yol, sizdən qabaqçıların yolu. Qal el-məhləb el-fəthil əvlə, yəni fəth, sunan, sənən, yəni fəth daha üstündədir burada. Həzvul quzzəti bil quzzə, yəni oxun lələyləri qəst olunan burada, yəni bu deyir nasbdadır, məstar olaraq, həzv sözünə. Nasdar. Yəni, mutləq. Məful mutləqdir. Həzva, nasıbdadır. Quzza, yəni oxun lələkləri bir-birinə paralel durduğu kimi, yəni xət və xət, yəni bu xət. Qabaqki ümmətlər, bu xət, yəni bu ümmət, yəni paralel. Vəl-quzza bi damil qaf vahidə əl-qazaz və hiyə rişul əs-səhəm dedi ki, yəni quzza təkidir, qazaz cəmdir. Bu deyir, yəni oxdakı olan həmin o tüklər, lələklərdir. Ey lətəttəbiunnə tariqəhum, yəni siz onların yoluna mütləq tabi olacaqsınız. Fi kulli mə fəaluhu, hər etdiklərində onlar. Və təşəbbəhuhum fi zəlikə kəmə təşəbbəhə quzzatu səhmi əl quzzatə luxra. Və onlara o dərəcədə bənzəyəcəksiniz ki, necə ki həmin ox lələyi bir-birinə bənzədiyi kimi. وبهذا تظهر المناسبة الآيات للترجمة وقد وقع كما أخبر وهو علم من علام النبوة. Və bununla, yəni bu hədislə, bundan qabaqki ayələr bir-birini tamamlayır. Bundan qabaqki ayələr Yahudi və Nəsranilər barəsində idi. Yəni cibtə tağuta iman gətirənlər. Və bu hədislə ondan qabaqki ayələr tamamlanır və müəllif açdığı ünvana uyğun gəlir. Yəni, qabaqçılar nə ediblər? Cibtə, tağuta iman edib, küfr ediblər, dindən çıxıblar, şirk ediblər. Hə? Bu ümmət də bu hədisə əsasən onlara tabi olacaq, onları izləyəcək onların o əməllərində. Onlar küfr edəcək, bunlar da küfr edəcək. Onlar şirk edəcək, bunlar da şirk edəcək. Onlar tağuta iman edəcək, bunlar da tağuta iman edəcək. Onlar cibtə iman edəcək, bunlar da cibtə iman edəcək. Yəni, eyniliklə və budur, yəni hədis tamamlayır, yəni o ayələri və ünvan, hansı ki başlıq müəllif gətirmişdi, yəni burada münasib, onun münasib olması üzə çıxır. Və bu da həmçinin, deyir, Peyğəmbər s.ə.v-in xəbər verdiyi peyğəmbərlik əlamətlərindəndir, olduğu kimi baş verdiyi üçün. Çünki Peyğəmbər s.ə.v bunu bizə bildirmişdi və elə də baş vermişdi.
Qawluhu hatta law dakhalu juhra dabbin la dakhaltumuhu. Sonra demesi ki hatta bir kertengele yuvasına belə girseler orada girecekler. Yani kertengelenin yolu yani yuvası yani labirintdir de yol tapmaq olmur. Yani o derecede o labirinte girseler belə yani dallarıca düşecekler, tapacaklar o yolu. Ve fi hadisin axar hatta law kana fihim men yati ummuhu alaniyatan la kana fi ummati men yef'alu zalika. Hatta bir başka hadiste gelir ki onlardan kimse öz anasına yakınlık etse belə aşkarda bu ümmetten de elə birisi tapılacak ki onu etsin. Erada sallallahu aleyhi ve sellem enne ummetahu la tada'u şey'en mimma kana yef'aluhu al-yahud ve'n-nasara illa fa'alathu kulluh. Ve Peygamber sallallahu aleyhi ve sellem burada məqsədi odur ki, yəni bu ümmət Yahudi ve Nasrani elə bir feil, yəni küfrü bir feil koymayacak, bid'i bir feil koymayacak ki, onu yerini yetirməsin. Lə tətruk minhu şeyən, ondan heç bir şeyi bırakmayacak. O ləhəzə qali Sufyan ibn-i Uyeynə və o baxımdan da Sufyan ibn-i Uyeynə deyir, Mən fəsədə min uləməinə fəfihi şəbəhum minəl Yahud. Bizim alimlerden fəsada uğrayan Yahudilərə oxşuyur. Abidlerden fesada uğrayansa nesranilere oxşuyur. Qultu fəmə əksaral fəriqeyni ləkin min rəhmətillahi ta'ala və ni'mətihi ən cəalə həzihil ümmə lə təştəmiyu ələd dalalə kəmə fi hədis təvbən ləəti qaribən. Deyirəm ki, müəllif, yəni şərhçi deyir, deyirəm ki, fəmə əksaral fəriqeyni nə qədər də çoxdur bu iki tayfaya bənzər olanlar. Lakin Allah'ın rahmetinden, onun neymetindendir ki, bu ümmetidir zelalet üzerinde içtima etmeyip, toplamayıp, necə ki, Savban'ın gelen hadisinde, yani bu açıqlanacak. Savban radiyallahu anh'ın, yani sahabenin. Qalu ya Rasulallah, el-Yahud ve Nasara ve soruşurlar, ey Allah'ın elçisi, məgər Yahudi ve Nasraniler qəst edirsən, deyir ki, başka kimi biz? Huva bir raf il-Yahud, Xəbər mübtədə məhzuf, yəni Yahud burada Nəsara atıf olunur ona, yəni raf halındadır. Çünki məhzuf düşürülmüş mübtədanın xəbəridir. Yəni təqdirində əhum əl-Yahud və Nəsara onlar Yahudi və Nəsranilərdirmi? Hansılar ki biz onların yoluna tabi olacağıq. Və yəcuzun nas bi fil məhzuf təqdiruhu təni. Həmçinin icazəlidir burada, yəni Əl-Yahud və Nasaranı nasibda etmək, təqdirində feil qoyaraq təni feilini. Yəni, bunları mı qəst edirsən? Və deyir ki, fəmən istifhəmu inkari. Yəni, bu sual, yəni, bəs kim? İnkar sualıdır. Yəni, inkar edir sanki. Fəmən hum qayru uləyik. Yəni, ondan başqa kim ola bilər ki? Və sonra növbəti hədis. Yəni bu fəsildə keçən növbəti hədis, yəni uzun bir hədisdir. Bayaq dediyimiz Savban radiyallahu anhudan rəvayət olunub, yəni Müslim rəvayət edib Savban radiyallahu anhudan ki Allah Resulü sallallahu aleyhi ve sellem belə demişdi. İnna Allaha zəvali el-arda fəraeytu məşariqəhə və məğaribəhə. Allah mənim üçün yeri büktü və mən onundur şərqini də qərbini də yaxından gördüm. وَإِنَّ أُمَّتِي سَيَبْلُغُ مُلْكُهَا مَا زَوَالِ مِنْهَا Odur ki, deyir, ümmətimindir mülkü, mülkiyyatı, mənə bükülən o yer qədər çatacaq, yəni əldə edəcəklər. وَأُوتِيتُ الْأَلْكَنْزَيْنِ الْأَحْمَرَ وَالْأَبْيَدِ Və mənə iki xəzinə verilib, qırmızıların, qırmızı və ağ xəzinə. Yəni iki imperiyaların xəzinələri. Wa inni sa'altu rabbi li ummati an la yuhlikaha bi sanatin bi ammatin. Sonra deyir mən deyir Rəbbimdən dilədim ki ümmətimi quraqlıq ili ilə hamısını birdən həlak etməsin. Və nə də ki onların üzərinə onlardan səvayi düşmən müsəllət etməsin. Ki onların cəmaatını və yaxud onların ərazisini əlindən alsın deyə. Və inna Rabbi qalə, Rəbbim isə cavabında dedi ki, Ey Muhammed, izə qadaytu qadaən fə innuhu lə yurad. Mən bir hökum kəsəndə, yəni o
yerinə yetirir. Heç kəs onun qarşısında dura bilməz. وَاِنِّي اَعْتَيْتُكَ لِأُمَّتِكَ اَلَّا اُحْلِكَهُمْ بِسَنَةٍ عَمَّتٍ Və odur ki, dir, mən deyir, sənin ümmətinə bəxş etdim bunu ki, onlar yəni qurallıqla, yəni bütövlük, bütöv, yəni quraqlıqla həlak olmayacaqlar. وَاَلَّا يُصَلِّتَ عَلَيْهِمْ عَدُوَّ مِنْ سِوَا أَنْفُسِهِمْ Və düşməni də deyir, özlərindən savayı qıraqdan, yəni müsəllət etməyəcəm ki, onların yəni ərazi bütövlüyünü və yaxud yəni onların bütövlüyünü əldə etməsinlər deyə. Və ləuçtəmə aleyhim min əqtərihə. Hətta ətraflarından toplansalar onlara qarşı belə. Ta o vaxta kimi ki, onlar bir-birlərini həlak etməyincə, bir-birlərini əsir almayınca. Bu hədisi Bərqani öz səhih kitabında rəvayət etmişdi. Sonra əlavə edir, deyir ki, وَاِنَّمَا اَخَافُ عَلَى اُمَّتِ الْاَيِّمَّةِ الْمُضِلِّينَ Lakin, deyir, mən ümmətim üçün yalnız azdırıcıdır imamlardan qorxuram. وَاِذَا وَقَعَ عَلَيْهِمُ السَّيْفِ لَمْ تُرْفَعَ اِلَى يَوْمِ الْقِيَامَةِ Yəni, qılınç ki, aralarına düşdü, yəni, döyüş ki, başladı, yəni, bir-birlərini qırmağa ki, başladılar, fitnə düşdü, qiyamət gününə qədər qalxmayacaq. وَلَا تَقُمُ السَّاعَةُ حَتَّى يَلْحَقَ حَيٌّ مِنْ أُمَّتِي بِالْمُشْرِكِينَ Və qiyamət günündədir qopmayacaq ta o vaxta kimi ki, ümmətimdən olan qəbilələr müşriklərə qoşulmayınca وَحَتَّى تَعْبُدَ فِي أَمٌ مِنْ أُمَّتِي الْأَوْسَنِ Hətta yəni ümmətimdən bir toplular bütlərə ibadət etməyincə. Yəni bu hissəsi müəllif gətirdiyi, yəni hissə, bu hədis, yəni bu hissəsinə görədir əslində. Ki, fəslə uyğun, yəni başlığa uyğun ki, bu ümmətdən yəni bütlərə ibadət edəcəklər. Sonra deyir hədisin davamında ki, فَاِنَّهُ سَيَكُونُ فِي أُمَّتِي كَذَّبُونَ سَلَاسُونَ كُلُّهُمْ يَزْعُمُ أَنَّهُ نَبِي وَأَنَا خَاتَمُ النَّبِيِّينَ لَا نَبِيَّ بَعْدِ Və deyir, ümmətimdən deyir, 30 yalancı olacaq, hər birisi də iddia edəcək ki, mən peyğəmbərəm, lakin bilin ki, Mən peyğəmbərlərin sonuncusuyam, məndən sonra peyğəmbər yoxdur. وَلَا تَزَالُ طَائِفَةٌ مِنْ أُمَّتِي عَلَى الْحَقِّ مَنْصُورَ لَا يَدُرُّهُمْ مَنْ خَزَلَهُمْ حَتَّى يَأْتِيَ أَمْرُ اللَّهِ تَبَارَكَ وَتَعَالَى Və ümmətimdən, yəni daimə, haqq üzərində yardım olunmuş, Allah tərəfindən yardım olunmuş bir tayfa olacaq. Onları tərk eləyənlər, onlara heç nə ilə zərər verməzlər. Bu, davam edəcək ta ki, yəni Allahın əmri, təbərək və təalə, Allahın əmri gələnə kimi. Yəni, bu uzun hədis, yəni, Müslimdə keçən, həmçin Bərqani dedik, rəvayət edir və bu yəni, əlavələrlə. Sonra hədisi, yəni, deyir ki, Əbu Davud öz sunanında İbn-i Məcə bu ziyadə ilə, əlavə ilə, hansı ki, müəllif gətirib burada, rəvayət edib. Səvbən, radiyallahu anhu, Peyğəmbər s.ə.v-in azad etdiyi qullardandır, sahabədir, onun yanında mültəzəm olub. Ondan sonra, yəni, Şama gedib və Himsdə vəfat etmişdi, hicrətin 54-cü ilində. Və hədistə keçən Zəvalil-əl-ərdə, yəni Allah talar mənim üçün Yeri bükdü mənası nədir? Deyir, alimlərdən, yəni tur bişdi. Rahimahullah deyir ki, zəvəytü şeyə cəmətuhu və qəbətuhu. Bir şeyin bükülməsi, yəni toplanıb yumulması deməkdir. Yəni bir araya gəlməsi deməkdir. Yuridu təqribəl bəid min həttə əttələ aleyhi ittiləəhu aləl qarib. Yəni burada məqsəd odur ki, yəni onu yaxınlaşdırıb Allah təala mənim üçün ki, yəni uzaqda olanı yəni yaxından görə bilim deyə. Və həsiluhu ənəhu təvaləhu l-ərdə və cəələhə məcmuətən kə heyəti kəffin fir mirət yanzuruhu. Yəni bu məqsəd orada yəni qəst olunan, yəni Allah təalanın yeri Peyğəmbər s.ə.və yəni ki, büküb, yəni ovcunun içində yerləşdiyi miqdarda, yəni sanki güzgəyə baxır kimi, yəni yığması göstərməsidir.
Qala Taybi, Taybi rahimehullah deyir, ey cemaəhə, yəni toplamasıdır. Hətta basurtu mətəmlikuhu ümməti min əksəril məşariq vəl məğarib minhə. Ki, yəni topladı ki, yəni mən görə bilim ümmətim, yəni şərqdən qərbə kimi, yəni şərqin uca, yəni uca şərqdən uca qərbə, yəni ucqar şərqdən ucqar qərbə qədər, yəni topladığı, yəni malik olduğu, yəni ümmətin malik olduğu səltənəti görüm deyə. Qoluhu və innə ümməti səyəbluğu mülkuhə məzəvəli minhə və yaxud məzuvəli minhə. Ümmətim deyir, çatacaq, mülki, yəni onun mülkü səltənəti çatacaq. Allah təala deyir, mənim üçün bükdüyü, yəni məsafəyə. Qalil qurtubi həzəl xəbər vücidə məxbəruhu kəmə qal. Bu dir xəbər, yəni olduğu kimi də, yəni xəbər verdiyi kimi də baş vermişdi. Və qalə və kənə zəlikə min dəlailin nubuvvətihi, bu da deyir peyğəmbərliyin nə idi? Dəlillərindəndir. Və zəlikə ənnə mülkə ümmətihi ittəsə ilə ən bələğə əqsə tancətə binun ilcim əlləzi huvə muntəhə imarətül məqrib. Bu necə baş verib? Yəni mülkü ümmətin genişlənib Tancə deyilən yerə qədər, yəni bu hansı ki, Məğribin, Məğrib əmirliyinin, yəni sonudur, axırıdır. İlə əqsəl məşriq, yəni məşriqin, yəni şərqin ucqarına qədər, hansı ki, deyir o, Məvara Naxır sayılan yerdir, Xorasandır və ondan o tərəfə olan Seyhun Ceyhun, yəni çayları. Və kəsir min bilədi sindi vəl hindi və soğd və həmçinin, yəni bir çox ərazilər indiki Pakistanın deyək ki, yəni Hindistanın və həmçinin Tacikistan, Özbekistan əraziləri indiki. Yəni Sind, Hind, Soğd. Vələm yəttə sizəlik ləttisə min cəhətil cənub və şiməl. Lakin bu genişlənmə deyir, yəni cənub və şimal tərəfdəndir baş vermədiyi üçün, yəni onu xəbər verməmişdi. Və zəlik ləm yəzkur aleyhissələm ənəhu uriyəhu və urihi ov və lə əxbərə ənə mülkə ümməti yəbluğu. Və ona görə də Peyğəmbər s.ə.v. burada demir ki, yəni mənə göstərildi şərq, mənə göstərildi cənub və şimal və nə də ki, ümmətim, yəni ümmətimin səltənəti ora qədər çatacaq, yəni deyilməyib və necə də ki, olmayıb da. O qoluhu zəvali minhə yəhtəmil ən yəkunu məbni lil fəil əv zuviyəli minhə yəhtəmil ən yəkunə məbni lil məf'ul. Yəni, burada iki forma ola bilər. Mənim üçün büktü və yaxud büküldü mənim üçün. Və ultaytul kənzeyni və mənə iki xəzinə verildi. Qırmızı, yəni qızıl, bir də ağ, yəni gümüş. Daşqaş olan şeylər, yəni qiymətli daşqaş. Qaləl qurtubi, yəni bihi kənzil kisra və huva məlik əl-furs və kənzu qeysar və hu məlik rum. Yəni, qəsd olunan burada deyir, yəni Kisranın, Xosrovun səltənəti və həmçinin, yəni Qeysarın, Rumların, yəni biri Farsların paçağıdır, obrusu Rumların paçağıdır və onun səltənətidir və onlarındır qəsirləri və ölkələri. Və qad qalə sallallahu aleyhi və səlləm, necə ki, Allah Rəsulü sallallahu aleyhi və səlləm bildirmişdi, və ləzi nəfsi biyədihi, lətənfəqənnə kunuzəhumə fi səbilillahi. Allaha and olsun ki, nəfsim əlində olana and olsun ki, siz, yəni onların xəzinələrini Allah yolunda xərcləyəcəksiniz. Və qırmızı deyəndə qəsd olunan, yəni Qeysarın mülküdür, yəni o əksər onlarda istifadə olunan, yəni daha çox qızıl olub. Ağ da deyəndə, əbiyyət də deyəndə, bu da deyir Xosrovun, yəni Kisranın mülküdür, onun xəzinəsidir. Çünki onlarda da daha çox, yəni qiymətli daşlar və gümüş istifadə olunub. Və vücidə zəlikə fi xilafəti Ömər və həmin şey Ömər radiyallahu anhunun xilafəti dövründə baş vermişdi. Fi innuhu siqə iləyhi təci Kisra və hülyətuhu və mə kənə fi buyutə ənvalihi. Ona gətirilmişdi Kisranın tacı, onun bərbəzəkləri, yəni və həmçinin, yəni Beytul Malının, yəni xəzinələri hamısı. Və cəmi mə həvatuhu məmləkətuhu alə səətihə və azəmətihə və bütün onun məmləkətinin, yəni öz genişliyi ilə və böyüklüyü ilə əhatə etdiyi hər bir mülkiyyət. Və kəzəlikə fəiləllah
bir Qaysar. Və eyni şeyi Allah Taala yəni Qaysarla da etmişdi, Sezarla. Vel ebyad vel ahmar mansuban alal badal. Yəni ebyad ahmar sözləri kənzeyni sözünə yəni bədəl olaraq nasb halındadır. Ve kavluhu ve inni sa'altu rabbi li ummati an la yuhlikaha bi sanatin bi ammatin. Sonra deməsi ki, mən deyir Rəbbimdən ümmətim üçün dilədim ki, onları ümumi quraqlıqla həlak etməsin. Həkəzə səbətə fi aslil musannif rahimahullah bi ammatin bil bə və müəllifin deyir, yəni nüsxasında deyir bu cür nə sabitdir? Bə həm bi sənə, həm bi ammə var. Çünki ammə yəni sənənin neydi? Sifətidir, vasfıdır. Amma iki dəfə bəy işlənməsi, yəni sadəcə ziyadə olaraq deyil. Yəni əslində bir sənətin ammətin olmalıdır da. Bir sənətin bir ammətin də orada ziyadədir deyir. Lakin deyir bu ziyadə, bu deyir rəvayət Səhih Müslimdə keçir və bəzilərində yəni bəsiz gəlir. Qurtubi rahimehullah deyir ki, sanki deyir bu deyir ziyadə kimidir. Əlavə kimidir, lənnə ammə sıfətü sənə. Çünki ammə ümumi sözü sənə, il sözünün, yəni neydi, sıfətidir, vəsfidir. Və sənə əl-cədb əl-ləzi yəkunu bihə əl-hələkül-əm. Sənə də deyəndə, yəni həmin o il dönümü deyəndə, yəni ümumi həlak dövrü qəst olunur. Sənə çünki işlənir, yəni quraqlıq illərə, ammun işlənir, yəni bolluq illərinə. O yüsən məlcədəb vəl qaht sənə. Və deyir, quraqlıq deyir, adlanır deyir sənə və cəmi də sinindir. Necə ki, ayədə keçir, vələ qat əxaznə ələ firavunə bi sinin. Biz deyir, firavun ailəsini quraqlıq illəri ilə yaxaladıq. Ey, əlcədəb əlmutəvali, yəni ardıcıl yəni illərlə, quraqlıq illəri ilə. Min siva ənfusihim deyəndə, yəni özlərindən başqa yəni qıraqdan bir düşmənlə həlak etməməsi, ey min qeyrihi minəl kuffər min ihləki bədihim bədən və səbi bədihim bədən. Yəni qıraqdan kafirlər yox, özləri özlərini həlak etməyincə yəni onların gücü yerində qalır. Lakin nə vaxt ki, başlayırlar özlərini həlak etməyə, bir-birlərini öldürməyə, bir-birlərini əsir almağa, ondan sonra yəni düşmən də onlara müsallat olunur. Kəmə huvə məfsud fit tarix, fi məqil, necə ki, bu deyir, tarixdə deyir, geniş şəkildə yazılıb, necə ki, deyilir, və fi zəməninə həzə və günümüzdə də həmçinin, zamanımızda da həmçinin, nəsəlullahə əl-əfvə vəl-əfiyyə. Allahdan, yəni, əfiyyət və əf diləyirik. Qolhu fəyəstəbihu beydətəhum, fəyəstəbihə beydətəhum, beydət, nə deyir, orada beydə, Qalə cəvhəri, cəvhəri, yəni lüğət alimlərindən deyir ki, beyda kulli şey həvzətəhu və beydətül qom səhətuhum. Həvzə, yəni bir şeyin yəni ərazisi, yəni onun sahəsidir qəst olunan. Ta ki, onun bir sahəsi, ərazisi deyir, getməyincə. Yəni, müsəlmanlar bir-birini qırmayıncə, yəni qıraqdan düşmən onun ərazisinə yəni girə bilmir. Yəni, əhatə edə bilmir, ələ keçirə bilmir. Və ləhəzə fəyəkunu mənəl hədis və ona görə də hədisin mənası belə alınır ki, Ənnə Allah Teala lə yusəllətul əduvu alə kəffətil muslimin həttə yəstəbihə cəmiyyəmə həzəvhu minəl bilədil ərd. Ki, Allah Teala müsəllət etmir, yəni müsəlmanların hamısının üzərində kafirləri, ki, bütün onların ərazisini ələ keçirməsinlər deyə. Və ləu işləmə aleyhim istər deyir, yəni bütün dünyanın ətraflarından deyir, onlara qarşı toplansalar belə. Və qeylə beydətuhum, muzamahum və cəməətuhum min qallu. Və yaxud beydanın başqa mənası var, yəni onların çoxluğu cəmadı, yəni deyək ki, ərazisini yox, yəni onların çoxluğunu qırmasınlar deyə əksəriyyətini, yəni cəmatını, cəmat toplumunu. Bütün hallarda yəni bu baş verir yalnız haçan, nə vaxt ki, müsəlmanlar zəifləyir, bir-birlərini başlayırlar qırmağa, ondan sonra Allah Taala müsəllət edir düşməni də. O qulu hətta yekunu bəduhum yuhliku bədən və yəsbi bəduhum bədən. Bu budur nə vaxt baş verir, deyir. Bir-birlərini həlak edəndən sonra
bir-birlərini əsir götürüldüyündən sonra. Vazahir ənnə həttə əvtəkun li intihəl qayə. Hədistə zahir odur ki, həttə sözü burada, yəni intihəl qayədir, yəni bura qədər. Yəni bura qədər düşmən bunlara müsəllət olunmur. Ey innəl əmrəl ümmə yəntəhi ilə ən yəkunu bəduhum yəhliku bəd. Yəni ümmətin əzəməti deyək, ümmətinin bitir o vaxt ki, nə vaxt ki bunlar başlayırlar biz bir-birlərini həlak etməyə. Və qad sallətə bəduhum alə bəd kəmə huva əl-vaqi. Və biri obrusunun üzərinə müsallat olur, necə ki bu deyir, yəni indi də görülür. Reallıqda və zəlikə likəsrıtı ixtiləfihim və təfərrüqihim, bu da deyir, onların çoxlu deyir, ixtilafa düşməklərinə, təfriqəçilik etdiklərinə görədir. Yəni, zəifləmələri. Və qoluhu innə Rabbi qaliyə Muhammed izə qadaytu qadaən lə yurad. Və deməsi ki, Rəbbim belə dedi, ey Muhammed, məndir bir hökm kəsəndə, yəni heç nə onu qaytara bilməz. İzə həkəmtu hükmən mubramən nəfizən. Yəni, qətiyyətli, nüfuzlu, keçərli bir hökm kəsiləndə onu heç nə qaytara bilməz. Və lə yəqdir əhəd alə raddihi. Heç kəs qadir deyil, onu dəf etsin Allahın hökmünü. Kəmə qalə nəbi sallallahu aleyhi ve sellem, necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dualarında deyir, və lə radda limə qadayt. Yəni, sənin hökm kəsdiyini heç kəs qaytara bilməz. Və deməsi ki, Ravahul Bərqani, bu hədisi Bərqani rəvayət edib səhihində, Qul Hafizul Kəbir, Abu Bəkr, Əhməd ibn Muhammed ibn Əhməd, ibn Qalib Xavarizmi, Əşşafi'i. Yəni, tam adı belədir, həmin o səhih kitabının müəllifi. Və ləhu sənə 36 və ulidə sənə 36 və 300 yəni 336-cı ildə dünyaya gəlmişdi və 425-ci ildə vəfat etmişdi. Xatib Rahimullah deyir onun barəsində kənə səbtən variən, yəni etibarlı idi və deyir zahid idi. Ləm nara fi şuyuxinə əsbət minhu və şeyxlarımızdan deyir ondan daha etibarlısını görməmişik. Arifən bil fiqh, kəsirə təsənif, yəni fiqhi bilən və çoxlu deyir, yəni kitabları var idi. Sannəfə musnədən dammənəhu məştəmələ aleyhə sahihən, yəni musnəd adında kitab deyir toplayıb yazıb. Hansı ki, orada deyir, iki səhiyi cəm edib və əlavələr də gətirib Savuridən və Şubət və digər yəni, ravilərdən. Sonra o həzəl hədis Ravah Abu Davud bitəməmihi. Sonra bu hədisi deyir, Abu Davud da tam şəkildə rəvayət edib sənədini Əbi Qiləbəyə qədər ən Əbi Əsmə ən Savubən radiyallahu anh, yəni sənədi belə. Və Abu Davud da keçən rəvayətdə Allah Rasulü sallallahu aleyhi ve sellem deyir, o qalə innə Rabbi zəvali əl-ərdə fəraitu məşəriq əl-ərd və məqaribəhə Rəbbim mənim üçün yeridir, büktü və məndir, yəni yerin şərqini də qərbini də gördüm. O innə mülkə ümməti səyəbliğu mə zəvali minhə. Və sonra deyir ki, və ümmətimin mülkü mənə bükülən dərəcədə yəni çatacaq. Və utitul kənzeyn və mənə iki xəzinə verildi, qırmızı və ax. Və inni səəltu li ümməti ən lə yuhlikəhə bi sənətin ammətin və məndir ümmətim üçün Rəbbimdən dilədim ki, ümumidir quraqlıqla həlak etməsin onları və lə yusallət aleyhim aduva min siva ənfusihim və onları özlərindən səvayı quraqdan bir düşmən müsəllət etməsin ta ki, onların yəni ərazi bütövlüyünü və yaxud onların bütövlüyünü aparmasın deyə. O inə Rabbi qaləli və Rəbbim də dedi ki, mənə, ey Məhəmməd, inni izə qadaytu qadaən fə innuhu lə yurad. Mən bir hökum kestikdə onu heç kəs dəf edə bilməz. Və lə uhlikəhum bisənətin əmmə. Odur ki, mən onları deyir, ümumi deyir, quraqlıqla həlak etməyəcəm, aclıqla yəni həlak etməyəcəm. Və lə usallita aleyhim aduvvun min siva anfusihim feistəbihə beydətəhum və onlara özlərindən kənar bir yəni düşmən müsəllət etməyəcəm ki, onların bütövlüyünü aparmasın deyə. Hətta deyir, yəni ətrafdan, yer ətrafından deyir, onlara qarşı toplansalar belə. Ta o vaxta kimi ki, onlar bir-birlərini həlak etməyincə, bir-birlərini əsir almayınca. Və innəmə əxafu alə ümməti əl-əyimətil modilin. Çünki həqiqətən mən deyir, öz ümmətim üçün azdıran imamlardan qorxuram. Fizəvudiyyəsə fi ümməti ümmətimdə qılınc
düşəndən qiyamət gününə bəri, yəni qalxmayacaq bir də. Vələ təqumu səhə həttə yəlhəqə qəbəl min ümməti bil müşrikin. Və qiyamət günü qopmaz ta ki, ümmətimdən deyir, qəbilələr müşriklərə qoşulmayınca, hətta yəni bu qəbilələr, ümmətimdə olan bu qəbilələr, yəni bütlərə ibadət etməyincə. O innəhu səyəkun fi ümməti kəzzəbun əsələsun və ümmətimdə 30 yalancı çıxacaq, peyda olacaq, hər birisi iddia edəcək ki, Peyğəmbərdir və bilin ki, mən Peyğəmbərlərin sonuncusuyam və məndən sonra Peyğəmbər yoxdur. Və lə təzəl taifətun min ümməti ələl haqq zahirin və ümmətimdən deyir, haqq üzərində olan bir tayfa qalacaq. Summet la yadurruhum və onlara, yəni onlara müxalif olanlar zərər verə bilməyəcək. Bu davam edəcək ta ki Allahın əmri gələnə qədər. Bu hədisi Rava Abu Davud Eydan, həmçinin Abu Davud həmçinin rəvayət edib Abdullah ibn Məsuddan buna bənzər başqa bir hədis Peyğəmbər sallallahu əleyhi və səlləmdən rəvayət olunur, yəni Abdullah ibn Məsuddan. Ki Allah Rəsulü sallallahu aleyhi ve sellem belə demişdi. Təduru rəhəl İslam li xamsin və sələsin, o sittin və sələsin, o səbəin və sələsin. İslam dövranı 35 və ya 36 və ya 37 il davam edəcək. Fən yəhləku fəsəbil mən hələk. Yəni bu müddət 35, ya 36, ya 37 il bu cür nə davam etsə, yəni o cür davam etsə, yəni ondan sonra gəlir, belə deyək, fəin yəhləku fəsəbil mən hələk. Ondan sonra deyir, əgər bunlar bir-birlərini qırsalar, həlak etsələr, onda deyir, bundan qabaqki ümmətlərin halıdır, onların halı. Yəni, ondan qabaqkılar necə bir-birlərini qırdılar, həlak oldular, ümmət dağıldı, getdi. Bunlar da həmçinin. Fin yəqum ləhum dinuhum yəqum səbəinə əmən. Əgər yox, 35, 36, 37 ildən sonra həlak olmasalar, onda deyir, bu davam edəcək 70 il. Və soruşurlar, soruşdum daha doğrusu, deyir ki, Abdullah ibn Məsud deyir, soruşdum, əmin məbəqiyə əv min məmədə. Yəni, qalan 70-dir, yoxsa keçənlərin içində? Bir yox, keçənlərin içində. Yəni, 35-in davamı, yəni 70 il davam edəcək. Yəni, 70 il davam edə bilərdi, əgər ümmət bir-birini yəni, həlak etməsəydi. Yəni, bu hədisin mənası odur ki, təduru rəhəl İsləm, yəni, alimlər bu barədə, yəni, təduru rəhə. Rəhə sözü dəyirmandır. Təduru dəyirmanın çevrilməsidir, hə? Yəni, İslam dəyirmanı, belə deyək, bu kvalinə də, İslam dəyirmanı dövran edəcək, çevriləcək 35, 36, 37 il. Yəni, alimlər bu barədə kirəydədir. Dəyirman, dövran. Yəni, İslam ədaləti, qaydaları, nüfuzu, hökmləri bu qədər çəkəcək, bu birinci rəydir. İkinci rəy isə, döyüşlərin, İslam döyüşlərinin, fətihlərinin olmasıdır. Çünki dəyirman, yəni, üyüdür insan canı, talaf edir canları, aydındır. Ona görə deyiblər ki, burada ki rəy var. Birincisi, cümhurun rəyidir. Ona görə deyir ki, əgər 35, 36 və yaxud 37 ildən sonra həlak etməsələr, bu davam edəcək, yəni 70 il. Və Peyğəmbər s.ə.v deyəndə, yəni, təxminən vəfatına 5-6 il qalmış deyib bunu və ondan sonra da xəlifəlik 30 il olub. Yəni, bu artıq baş vermişdi, 35, 36, 37 il baş vermişdi. Ondan sonra isə fitnələr başladı. Və ona görə də alimlərin yəni, o 70 məsələsində də, yəni həlak məsələsində də iki rəy var, yəni əvvəldəki iki rəy kimi. Birinci odur ki, İslam rifahı. 70 il davam edərdi, həlak etməsəydilər. İkinci rəy odur ki, yəni döyüşlər davam edərdi, fətihlər davam edərdi. Nə vaxt ki, fətihləri tərk etdilər, döyüşləri tərk etdilər, yəni qıraqdan yəni, düşmən müsallat olundu onlara, yəni həlak oldular.
Bu hədis, yəni, obrusə hədis kimi, yəni, eyni mənadadır. Sonra, varava fi sunanihi eydan, həmçinin Abu Davud sunanında, Abu Hureyradan rəvat etdiyi hədisdə gətirir ki, qalə Rasulullah sallallahu aleyhi ve sellem, Allah Rəsulu belə demişdi, yətəqar bu zəmən, və yənqusul ilm, və təzharul fitən, və yülqa əşşuh, və yəksurul hərc, qeylə ya Rasulullah, əyyəh huf. Qala el-qatl el-qatl. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deyir, yəni axır zamanda yetəqar bu zaman zaman qısalacaq. Yəni zaman qısalmaq nə cür nə olur? Yəni zamanın ümumi bərəkətinin getməsi. Yəni zaman qısalmaq iki cürdür. Yəni böyük əlamətlərindən var, kiçik əlamətlərindən var. Böyük əlamətlərindən zamanın yəni hiss etdiyimiz hissi qısalmasıdır. Yəni, hiss edirsən ki, zaman qısalır. Yəni, gecə tez keçir, günüz tez keçir. Necə ki, bu Dəccalın hədisindən başa düşülür, 40 gün yer üzündə qalması, bir günü bir ilə bənzər, yəni uzanması. Yəni, bir gün yaşayırsan, amma uzanır bir ilə gün. Eyni şeydə onun əksi olaraq qısalması var. Aydındır. Bu da yəni, qiyamətin əlamətlərindəndir, axır əlamətlərindən. Amma mənəvi qısalması, yəni bir şeyin çatdırmaması, məsələn, zamanın bərəkətinin olmaması alimlər deyir və yaxud yəni günümüzdə görən məsafələrin yəni sürətlə qət olunması, o telefon vasitələri, samolyot, təyyarə, zat bu şeylərin, yəni bunlar hamısı deyir, yəni zamanın qısalmasıdır. Və yəni qusul elm və eyni zamanda yəni zaman qısalır, bərəkəti götürülür, elm də azalır, naqisləşir, fitnələr çoxalır əksinə və acgözlük üz verir. Mal toplamaq, acgözlük. O yəksurul hərc və hərc-mərclikdir çoxalır. Hərc-mərclik nədir? Soruşurlar. Qeylə, ya Rasulullah, eyyuhu, nədir hərc-mərclik? Deyir ki, əl-qatl, əl-qatlə. Qətil. Yəni, qətil öldürən və öldürülən. Öldürülən bilmir nəyə görə öldürülüb. Öldürən də bilmir nəyə görə öldürür. Və hər ikisi də deyir, yəni oddadır. Ağılları alındığı üçün, yəni səbəbsiz yerə öldürdükləri üçün. Yəni, adi halda səbəb bilinir. Biri obusuna qisas alır, biri nəbdinə. Amma həmin zaman yəni, bilinmir. Hərc-mərclik odur. Yəni, ölən və öldürülən, ölümlərin çoxalması, yəni qətillərin çoxalması. Sonra deyir ki, qovluhu innəmə əxafu alə ümməti əl-əyimmətəl mudillin. Mən yalnızdır ümmətim üçün azdırandır imamlardan qorxuram. Yanaq burada uzundur. Hı? Uzundur hədis, uzundur. Yanaq inşallah burada davam edərik gələn dəfə. Subhanakallahumma hamdika əşhadu an la ilaha illa əntə əstəğfiruka və ətubu ilayk.